Sən sadəcə harda olduğunu yaxşı bilmirsən. Bilsən, yalanlar danışmazdı. Sən təsir dairəsindəsən. Studiyada gərgin anlar yaşandı. Agil və Ayşən aylar sonra üz-üzə gəldilər. Ayşən TikTok'dan istifadə etdiyi üçün Agil'in onu şantaj elədiyini deyir. Sən elə başdan ayağa səhvsən Agil. Agil isə onun Tovuz'a geri qayıtmasını istəyir. Ne eləsin, küçələrə düşsün? Dicəyiniz harcan, nə gəzəyirəm Bakıda? Bakıda yer tanıyıram mən. Geçmiş ər və arvad arasında dava nə ilə bitəcək? Mən artıq sənin uşaqlarını istədiyinə belə şübhə ilə yanaşıram. Təsir dairəsi. Sabah 15:15-də Xəzərdə.